məhsuldar dövründə bəstəkarın səhhətində çoxdan yaranan nasazlıq ağırlaşır. Ömrünün son günlərini o mütaliə edir. James Cooper'in çılğın pərəstişkarına çevrilir. Dahi bəstəkar 1828-ci il noyabrın 19-da Viyana'da qardaşı Ferdinandın evində vəfat edir. Vəsiyyətinə uyğun olaraq pərəstiş etdiyi Beethovenin yanında torpağa tapşırılır. 1888-ci ildə hər iki bəstəkarın məzarı Zentralfriedhof'a köçürülür. Schubert Beethovenlə, Mozartlə, Brahmslə, Wagnerlə bir səviyyədə dayanan böyük bir bəstəkardır. Musiqinin yəni belə bir duruna quşu olan bir bəstəkar Schubertdir. Əsərləri ilə, faciəsi ilə, musiqiyə olan dərinliyi ilə, yəni lirizmi ilə və yığcam üslubu ilə, ilahi tərzi ilə yəni yeniliklər gətirən bir bəstəkardır. Universal bir bəstəkardır, bəşəri bir bəstəkardır, çığır açmış bir bəstəkardır.